Aparatı xoş gedən Hidayət qızı həyat yoldaşı müğənni doğuşu canlı yayımda pərt edib. News 24 az xəbər verir ki, Şəkidə izdihamla müşahid olunan canlı yayım zamanı doğuş mahnı oxumaq istəyib, xoş gedən onun bu istəyinə qarşı çıxaraq, qoy qonaqlar oxusun, mən rəqs etmək istəyirəm, deyərək Aşıq Zülfiyəni səhnəyə çağırıb. Bundan pərt olan doğuş masa arxasına keçib. Əsəbini gizlətməyən doğuşu xoş gedən sakitləşdirməyə çalışıb. Bununla da həyat yoldaşının qəzəbinin soymadığını görən aparıcı uca səslə "Doğuş məndən küsüb, məni bağışlayarsan, Doğuş" deyərək onu yenidən səhnəyə çağırıb.